Bəzən bir ailədən bir neçə şagird fərqli saatlarda məktəbə getdiyi üçün onların zamanında məktəbə çatdırılması prosesi çətinləşir və yaxud məktəb binasından uzaqda yaşayan şagirdlərin tək başına gedib gəlməsi mümkün olmur. Belə olan hallarda isə məktəblər üçün müvafiq avtobus xidmətlərinin yaranması zərurəti meydana gəlir. Bir evdən 2-3 uşaq gəlir də məktəbə. Birin dərsi tez qutarır, birinki gec qutarır. Çətin olur səhər-səhər gətirmək, aparmaq. Mənə səhər anam maşınla gətirir məktəbə, amma avtobus xidməti olsa da yaxşı olar. Mən hər gün atamla gəlirəm maşında. Gecikirəm həmişə. Əgər avtobus olsa, gecikməyəcəm hər gün. Təhsil üzrə ekspert İlçin Süleymanov deyir ki, belə xidmətlərin təşkili ilk olaraq valideynlərin təşəbbüsü ilə həyata keçirilməlidir. Bütün dünyada yayılan təcrübə məktəb school bus dediyimiz məktəbli avtobuslarıdır. Düzdür, əksər ölkələrdə məktəbli avtobuslarının maliyyələşməsi valideyn komitəsi tərəfindən həyata keçirilir. Yəni valideynlər onsuz da Azərbaycanda da uşaqları məktəbə aparıb gətirməsinə müəyyən bir büdcə ayırırlar. Sadəcə bu pərakəndə şəkildə olur. Yəni məktəbli avtobusu bu nöqtəyə nəzərdən düşünürəm ki, faydalı olar. Bütün bunlarla yanaşı olaraq məktəblərdə şagirdlərin yaşadıkları ərazilər sistemləşdirilərək koordinasiya edilməlidir. Bakı şəhər məktəbləri üçün koordinasiyanı Təhsil Naziri edə bilər, amma bu, dediyim ki, maliyyələşməsi valideyn komitələri tərəfindən olmalıdır və valideynlər və ya orta məktəb rəhbərliyi sadəcə burada müəyyən sistemləşdirmə apara bilər. Yaxın ərazidə olanlar üçün servis formalaşırsa, maya dəyəri aşağı düşər. Ekspert sonda onu da əlavə etdi ki, məktəbli avtobusları həm şagirdlərin zamanında dərsə çatdırılması baxımından faydalı olar, həm də müəyyən dövrlərdə məktəb ətrafı ərazilərdə yarana biləcək tıxacların qarşısını alar. Süleyman Mustafayeva, Mirvəli Heydərli, ATV Səhər.